DG bundan əvvəl Zeynal Abdin Tağıyevin abidəsinin açılışını qeyd etdik. Abidə metronun girişinə yaxın olduğu üçün insanlara problem yaratmamaq üçün mən əziz xalqımı bu münasibətlə buradan təbrik edirəm. Bu abidənin açılması çox əlamətdar hadisədir. 2020-ci ildə mənim tərəfimdən Zeynal Abdin Tağıyevin abidəsinin ucaldılması ilə bağlı müvafiq sərəncam imzalanmışdır. Açıq müsabiqə elan edilmişdir və müsabiqədə xalq rəssamı, məşhur heykəltaraş Xanlar Əhmədovun işi qalib gəlmişdir. Ondan sonra mənə bir neçə yer təklif edildi abidənin ucaldılması üçün və mən məhz bu yeri seçdim. Çünki Zeynal Abdin Tağıyevin adına layiq olan bir yerdir. Bakının tarixi yerlərindən biridir. Şəhər sakinlərinin ən sevimli yerlərindən biridir. Tarixi qala divarının önündədir. Və Tağıyevin abidəsinin məhz bu yerdə yerləşməsinin böyük rəmzi mənası var. Çünki Zeynal Abdin Tağıyev ömür boyu Bakının inkişafına, abadlaşmasına, ümumiyyətcə Azərbaycanın inkişafına böyük töhfələr vermişdir.